Mən düşünürəm o fərqi yoxdur. Yəni insan olur həyatına qarşı düzgün insan çıxdığı halda fərqi yoxdur xarici vətəndaşlı ölkəmizdə. Mən düşünürəm bu ölkəmizdə yəni bəzi insanların özünün sözünü tutmamasıdır ki, xanımlar artıq yəni inanmadığına görə ola bilər xarici bir bəylə ailə həyatı qurmasıdır. Yəni özünü orada görməsidir. Yəni düşünürəm ki, yəni hər kəsin öz qərarıdır. Əgər o qərar veribsə, o yolda xoşbəxtdirsə, cəmiyyətin buna bir fikir bildirə bilər. Yəni tənqid nəsə bir fikir olmamalıdır. Mən çox yaxşı baxıram şəxsən, görürəm, yəni paylaşırlar sosial şəbəkələrdə xanım daha çox artıb son illərdə. Düşünürəm ki, çox yaxşı bir haldır. Mən də olsam mən də edərdim. Yəni düşünürəm ki, mən də belə bir şeyə çox yaxşı baxıram. Artıq fikir verirsiniz ki, xaricdə təhsil üçün tələbələr gedir. Yaşamaq üçün gedirlər, yaşayış şəraitinə görə sosial şəbəkələrdə tanışlıq görür. Yəni məncə buna görədir. Həm təhsilə bağlı getməyə görə, həm yaşayış üçün, həm belə internetdən daha çox istifadə olmasına görə, yəni məsləhət görməzdim. Niyə məsləhət görməzdiniz? Onun da problemləri çıxır ortalığa. Mən SSR dağılandan sonra ilk dəfə bu xarici şirkətlər gələn vaxtlar mən də o vaxt istehsalatda işləyirdim. Orada xarici vətəndaşlara bizim qızlar meyilləndilər, çoxlu deyəndə oldu da, getdilər. Aradan biraz keçdi, hamısını qaytarıb gətirib qoydular, burada çıxdılar, getdilər. Düzdür, onlara maddi şərait yaratdılar, elədilər, ancaq ailə davam eləmədi. Mən gördüklərim belədir. Ona görə mən ona yaxşı baxmıram. Sovet vaxtı oğlanlarımız gedib Rusiyada rus qızlar alırdı. İndi də qızlarımız İngilisə, Fransıza yerə gedir. Hamısı bu yenə maddiyata bağlanır. Mən belə başa düşürəm. Mən yaxşı baxıram. Mənim iki qızım Türkiyədədir. Yəni pis deyil. Dil öyrənirlər, sonra tanış olurlar da. İnternet, sosial şəbəkə. Tərcümə ilə. Mən ona pis baxıram. Üz-üzə, göz-gözə. Xarici vətəndaşlarla ailə qurmağa elə də pis baxmıram, yəni normal baxıram. Çünki sevginin xaricisi ya da millisi falan ola bilməz. Əgər özüm də qarşıma belə bir şans çıxarsa, xarici vətəndaşla ailə qurmağı istəyərəm. Niyə? Çünki bəzən Azərbaycanlarda mentalitet məsələsi var və müasir dövrlə mentalitet bir qədər uyğun gəlmir. Buna görə də məsələn xaricilər bu baxımdan daha sərbəstdirlər, daha necə deyim, qadınları bəzi sıxışdırmırlar, ancaq Azərbaycan kişilərində bu biraz geridir. Ona görə də xarici vətəndaşlarla ailə qurmağı istəyərdim. Və yaxud da ailə quranlara da elə də pis baxmıram yəni. Əslində mən bu məsələnin əleyhinə deyiləm. Yəni kim necə ailə qurmaq istəyirsə qura bilər məncə. Xarici vətəndaşlarla tanış olmaq da ki, zaten indiki dövrümüzdə həm xaricdən Azərbaycanda təhsil alan gənclərimiz çoxdur, həm də bizim öz yerli gənclərimiz də xaricə qaçırlar, belə lor dildə desək, təhsil alıb, bəlkə də orada da tanış ola bilərlər. Sosial şəbəkələrdə də tanış ola bilərlərmi, bilməzlərmi, artıq orasını da bilmirəm. Bilmirəm, bu halına rastlaşaramı, onu da bilmirəm. Düzdür, xaricdə təhsil almağı hər kəs istəyir, indi bəzən mentalitet buna icazə vermir. Əgər gələcəkdə xaricə təhsil almağa getsəm və belə bir şans qarşıma çıxsa, yəqin ki, dəyərləndirərəm. Çox müsbət, dəyişikliklər olmalıdır da. Kimin qisməti haradadırsa, orada da ailə qurur. Burada heç bir problem yoxdur. Əminəbənin qızı İranlı ilə ailə qurur. Düzdür, çoxdan olan söhbətdir, bir 15-20 il söhbət. Çox müsbət, çox müsbət, çox müsbət, heç bir problem yoxdur. Əgər orada heç bir başqa belə deyim, düşünülmüş, planlaşdırılmış bir şey yoxdursa, məqsədli bir şey yoxdursa, əgər saf sevgi üstündə qurulubsa, mənə elə gəlir ki, millətin heç bir rolu yoxdur və belə kifayət qədər adamlar tanıyıram. Yəni, Avropa ölkələrindən olanlarla ailə qruplar və yaxud Amerikada yaşayanlarla ailə qruplar, Türkiyə ilə ailə qruplar daha çox müsəlmanla qurmağına tərəfdaram. Niyə görə? Çünki dinimiz bir, dilimiz bir, Türkiyə ilə daha çox, yəni ona daha çox üstünlük verirəm. Amma xarici ilə də eşq məhəbbət varsa, mənə elə gəlir ki, niyə də olmasın? Yəni millət, belə deyim də, bizim mənfur qonşularla onların əlaqələri, diasporaları bizə nisbət qat-qat çoxdur və mənə elə gəlir ki, səbəbi də elə həmin o işlərdir, o ailə məsələsidir, qadın məsələsidir. Mən müasir dünyada fikirləşirəm ki, niyə də olmasın?
Yəni ən azından o ailədə bir Azərbaycanlı qadını var və o qadın tərbiyə verəcək uşağa və Azərbaycanı tanıdacaq. Mən belə fikirləşirəm. Bu barədə razıyam.